İllərdir hər dəfə eyni dad, eyni reaksiya. Mən buranı nə qədər tərifləsəm azdır. Bura mənim ən sevdiyim restoranlardan biri olan Rich Sushi'dir. Səmimi deyəcəm, Rich Sushi'nin rolları mənim üçün tamam başqa aləmdir. Mən onları heç kimlə müqayisə etmirəm. Açıq deyirəm, ən bəyəndiyim sushi rollar buradadır. Bu dəfə onların Ağşəhər yox, 28 may filiallarına getdik. Hər yerdə kokteyllər bu qədər ləzzətli olmur. Getsəniz mütləq sınayın, əla hazırlayırlar. İlk dəfə burada tataki tuna sınadıq. Çiğ tuna balığıdır, üzəri azca qızardılmış. Dadını çox bəyəndik, biz Ağarza ilə ümumiyyətlə çiğ balığı çox sevirik. Növbəti orada hər dəfə sifariş etdiyimiz Koreya sayağı toyuq filesidir. Bunu da getsəniz mütləq dadın, tamam başqa bir daddır. Çox bəyənəcəyinizdən əminəm. Çiğ qızıl balıq, yəni salmon sashimi də burada ən ləzzətlilərindən biridir. Əgər sevirsinizsə sınaya bilərsiniz. Set olaraq bu dəfə 7 nömrəli seti seçmişdik. Tərkibində dəhşət çox rol var idi. Bunu rahatlıqla 6 nəfər yeyə bilər. Rollar isə biri-birindən ləzzətlidir. Əlavə heç bir sifarişə ehtiyac yoxdur. Əslində təkcə bu set ilə tam doya bilərsiniz. Setin tərkibində olan qızardılmış rollara isə xüsusi sevgim var. Məkan çox estetikdir, olduqca gözəl ab-havası var. Bu isə bizim ümumi hesab. Bu filial Ağır Cinayətlər Məhkəməsinin düz yanında yerləşir. Qeyd edim ki, Ağşəhərdə də filialları var. Aşağıda səhifələrini qeyd edəcəm.